Və tərəvəzlərin ləkələri var. Onları təmizləmək, bax, bu müşkil məsələdir, mən təsəvvür edirəm. Elləri var, gedir, elləri var ki, artıq getmir. Artıq ehtiyac kimyəvi təmizləmək olur. Amma hətta elələri var ki, kimyəvi təmizləmə belə ona çarə tapa bilmir. O nə cür ləkələrdir ki, elə mümkün olmur? Demək ki, materialdan asılıdır. Materialdan da asılıdır. Meyvədən, baxır indi nəyin ləkəsidir, tut ləkəsidir, nar ləkəsidir. Bunlar biraz çətin gedən ləkələrdir. Uşaqlar ehtiyatlı olmaq lazımdır onların əlinə. Uşaqlar əsasən özlərini yox, daha çox elə anaların paltarlarını çirkləndirirlər. Bizə iş düşürür. Əllərindən standart gedirmir. Kimyəvi təmizləmədən söz düşdüsə, gəlin onunla bağlı olan sujetə bax. Mənə elə gəlir ki, o aktual məsələdir bəzən ləkələrlə də geyimimizi harasa aparmaq istəyirik və kimyəvi təmizləmə əlimizdən tuta bilir. Çirklənmiş, məzədələnmiş geyimlərimizi kimyəvi təmizləməyə təslim edərkən elə bizim də diqqət etməli olduğumuz məqamlar çoxdur. Bugün sizinlə birlikdə həmin o məqamlar və kimyəvi təmizləmənin xüsusiyyətləri barəsində öyrənəcəyik. Ləkələnmiş paltarları əvvəlki görünüşünə qaytarmağın ən effektiv üsulu quru təmizləmədir. Burada zədələnmə, xarab olma ehtimalı yüksək parçalar təhlükəsiz şəkildə yuyulur. Təqdim edəcəyiniz geyimlərin materialı və çirklənmə dərəcəsindən çox şey asılıdır. Əgər paltarınıza ləkə düşübsə, evdə müdaxilə etmədən kimyəvi təmizləməyə gətirməyiniz daha məqsədə uyğundur. Geyimdə olan ləkəyə səhv müdaxilələr o ləkənin bizdə heç çıxmamasına gətirib çıxarır. Hər keçən saat ləkəni daha dərinə hopdurur. Yun, ipək materiallar kimyəvi təmizləmə olunur, quru təmizləmə. Kimyəvi proses parçanın liflərinə dərindən nüfuz edir. Çirk rahatlıqla təmizlənir, geyimlər daha uzun ömürlü olur. Bəzən internetdə oxuduğumuz məlumatları paltarlar üzərində tətbiq edirik. Amma təəssüf ki, nəinki istənilən nəticəni ala bilmirik. Hətta arzu olunmaz hallarla qarşılaşmaq ehtimalı yüksəlir. Məsələn, ləkəni limon, duz, sirkə və digər vasitələrlə təmizlədikdə parça zədələnir. Təqdim etdiyimiz bu geyimlər təlimatına və yulma dərəcəsinə görə ayrılır, onlar daha sonra quru təmizləməyə yaxud yuma maşınlarına göndərilir. İpəkləri bir, kostüm geyimlərini bir, o paltoları bir kimyəvi təmizləmə edirik. Təmizləmə aparatları müxtəlifdir, kimyəvi təmizləmə aparatı var. İpək və digər parçalar yumaq üçün aparatlar var, qurutma var və çamaşır və paltar yumaq üçün də yuma maşınları var. Əsasən də üzəri işləməli, daha çox həssas yanaşma tələb edən geyimlərin yulması bizə çətin görünsə də, peşəkarlar bu işin öhdəsindən çox asan gəlirlər. Könül Məsimova, Fəzail Kamalov, Aynürə Arslan, Tirə Səhər.